Bugün dövlət xidmətləri sahəsində ixtisaslaşan ilk və yeganə radio ASAN'ın 8 yaşı tamam olur. 44 günlük informasiya müharibəsinin iştirakçısı olan ASAN radio həm də Qarabağda, Şuşamızda kütləvi səsləndirilən ilk radiodur. Və şüarı dəqiq, operativ, faydalı sözlərlə bağlı olan media qurumu hazırda Azərbaycanın 80-ə yaxın ərazisində yayımlanır. ASAN radionu dinləyirsiniz. Doğma radiomuz bugün 8 yaşını qeyd edir. Hər ilin 24-ü onlar üçün xüsusi gündür. Hər ilin bu günü onlar qarşısına yeni hədəflər qoyur və əmin addımlarla ona doğru irəliləyirlər. Bugün dostlarımız doğma radiomuzun yeni yaşını qeyd edir. Biz də onlara sarı gəlmişik. Adı ASAN olsa da iş prosesi olduqca çətindir burada. Axı dinləyicinin inamını qazanmaq, vaxt, əmək, keyfiyyətli məhsul tələb edir. 100 FM dalğasında səslənən radionun prioriteti insanları maarifləndirmək, xəbər çatdırmaqdır. Odur ki, qurumun döyünən ürəyində, ASAN xəbər otağındayıq. ASAN radio əslində həm də bir media məktəbidir. Mən özüm də bu media məktəbinin məzunuyam. Əslində məzunu deyiləm, hələ də öyrənirəm çünki. 17 yaşında ASAN radioda könüllü kimi fəaliyyətə başlamışdım. Daha sonra prodüser, müxbir, indi isə bir ilə yaxın müddətdir ki, aparıcı kimi fəaliyyət göstərirəm. İnformasiyanı elə təqdim etmək lazımdır ki, insanlar onu məcazi mənada desə həzm eləyə bilsin. Və bu bizim işimizdir. Düşünürəm ki, bunu da bacarırıq. Misal üçün, uzun, mürəkkəb cümlələrdən qaçırıq. Hər bir informasiyanı asan, başa düşülə bilən bir formada təqdim edirik. Radio xəbəri təkcə təqdim etmir, həm də istehsalı ilə məşğuldur. Fərqli-fərqli tədbirlərdə hadisə yerində olan radio əməkdaşları dinləyicisini çevik şəkildə məlumatlandırmağı bacarır. Bundan əlavə müxtəlif dövlət qurumları, beynəlxalq təşkilatlar və aparıcı şirkətlərlə əməkdaşlıq edir. 8 yaşın mübarək olsun. Düzdür, daha öncə prioriteti məhz xəbərdir desək də, dinləyici kütləsini təqdim etdiyi musiqilərlə də valeh edə bilir həmkarlarımız. Ümumiyyətlə, proqramı ciddi şəkildə tərtib olunur ASAN radionun. Bizim əsas informasiya mənbəyimiz elə dövlət xidmətləridir, eləcə də günün aktual mövzuları. Əlbəttə ki, biz bu yöndən yanaşdığımıza görə bizim kontent seçimimiz də elə bəllidir. Biz çalışırıq dinləyiciləri maraqlı gələn mövzulara toxunaq, aktual olan mövzulara toxunaq, eləcə də dövlət xidmətləri ilə bağlı hansısa bir yaranmış sualı olduqda belə onları canlı efirimizdə canlı-canlı cavablandıraq. Daha çox informativ və musiqili radio sayılırıq. Radionun direktoru müsahibim Emin Nusavi yayıma çıxdıqları ilk günü, ilk sözü, hər şeyi xatırlayır. Bir neçə əməkdaşla işə başlasaq da, indi onlarla insanı bir araya toplamışıq deyir. Hər biri də müxtəlif sahədən olan buraxılışların hazırlanmasında əmək sərf edir. Çətin sözü ümumiyyətlə bizim üçün deyil, ASAN xidmət olaraq və ASAN brendi olaraq. Sadəcə olaraq bu böyük məsuliyyətdir, ona görə çalışırıq işimizi keyfiyyətli görək. Təzə başlayanda 8 il bundan əvvəl ilk əməkdaş mən idim, sonra bizə hansısa iki əməkdaş da qoşuldu. 3-4 nəfərlə biz radiomuzu qurduq, burada hələ təmir gedirdi, amma biz məqsəd qoymuşduq ki, təşəbbüsümüz idi. Əgər prezident tərəfindən bu radio onun tapşırılmaya əsasən yaradılıbsa, yaxşı olar ki, biz məhz dekabrın 24-ü cənab prezidentin doğum günündə yayıma çıxaq. Biz yadımdadır. 3 saylı ASAN xidmətdə ikinci mərtəbədə sadəcə olaraq kompüteri quraşdırdıq, 1-2 mikrofon və oradan siqnal ötürdük. Sosial şəbəkələr üzərindən də fəal olan 8 yaşlı radio 80 illiklərini qeyd etməyi arzu edirik. Rəqsanə Nəzirov, Rüfət Əliyev, İTV Xəbər.